bu kəlamlar İmam Hüseynin mübarək kəlamlara bizlərə çatır təravəti ilə. Çünki müasir dövrdür, biləsiniz, İmam Zaman ağanın gəlişinə çox az qalır. Nişanələr görsənir. Bu bir müjdədir həqiqətən ki, müasir dövrümüzdə artıq İmam Zaman ağanın zuhurun əlamətləri çoxalıb. Və bir müjdə ondan ibarətdir ki, artıq Şiyə cəbhəsi formalaşıb. Yəni İmam Zaman ağa gəlsə, onunla bircə döyüşmək qabiliyyəti olan ordular var artıq dünyada. Bunu özünü təsdiq elətdirir bilər müasir. Sadəcə ola bilər hələ hazırlıq o həddə deyil. Yəni dünyanı ağa fəth eləyəcək o ordularla. Ola bilər bəzi hələ problemlər qalsın. Və problemlərdən biri də Azərbaycandır. Burada o ruhiyyə yoxdur hələ. Qismən ola bilər haralardasa. Şəxsi insanların ruhiyyəsi ola bilər. Amma ictimai bir ruhiyyə ola. İctimai bir şəraitdə, ictimai bir mexanizm ola. Ağanı bura dəvət eləmək imkanı, təsdiqi ola bilsə, bəli, ağa da zuhur eləyəndə Azərbaycan dinləyə bilər, xəbər göndərə bilər və yaxud necə mərzi təqlidimiz. Ayətullah uzman Nuri Həmədani təşrif gətirdi. Əgər biz doğrudan da özümüzü təsdiq edə bilsək, İmam Zaman ağa da təşrif gətirəcək. Bu yəqinən biləsiniz. Amma bugünkü durumda hələ ki o sübut olunmayıb ictimai siyasi səhnədə. Hələ dindarların o qədər agahlığı yoxdur. Hələ dindarlar başların qatıblar özlərinə. Hələ dindarlar düşmən haqqında düşünməkdən ruhanilər haqqında düşünürlər. Bax, bu çox önəmli məsələdir. Düşməni qoyublar, bir ruhanilərin söhbətini edirlər. Amma düşmən haqqında düşünsələr, daha çox agah olarlar, daha çox öz vəzifələrinə əməl edərlər. Həmin o mühitə İmam Zaman gəlməz ki, orada ruhani söhbəti gedir. Orada qeybətlə dolu bir cəmiyyətdir. Orada burada bir söhbət edirlər, düşməni sevindirirlər. Biz sizdən dəfələrlə həbsən sanır, xaiş etdik. İndi xaiş edirik. Düşməni sevindirməyək. Düşmən onu istəyir, bizim ruhanilərin söhbətini edək. Dedikoduya uyaq. Bu çox mühüm bir nöqtədir. Bunu biləsiniz, bizim böyülərimiz, İslam alimlərimiz, mərzi təqlidlərimiz bizə nə qədər sifariş veriblər ki, vəhdəti qoruyun. Sünnişiyə vəhdətindən söhbət gedirsə, görün, şiyələr arasında vəhdət necə olmalıdır. Yəni, bu çox önəmli bir nöqtədir. Əgər ağanın gəlişini biz istəyiriksə, bu nöqtələrə diqqət yetirməliyik və bunu dillə yox, yaşamalıyıq. Bu dil deyiləsin sözdür, vəhdət hamıdır vəhdət. Amma bunu yaşamaq lazım, yaşamaq üçün öz haqqından yerə keçəsən. Güzəşdə gedəsən, o gəlmirsən gedəsən, vəhdəti qurasan. Bax, bu elə-belə məsələ deyil vəhdət. Və İmam Hüseyn əleyhissalamın aşuradan qabaq o yaşadıqları, mübarək kəlamları, oxusaz onu siz tarixdən, bir fikrə dala bilərsiniz. Və xaişim də budur, gecə gedəndə hərə özü tək, özü düşünsün. Mən bu vücudla, bu düşüncə ilə, görəsən, Hüseyin ibn Əliyə kömək eləyə bilərdin. Otursun, özü düşünsün. Hər bir şəhs özü düşünsün. Həmin İmam Hüseyin ağa ki, Minada xütbə oxudu. Həmin İmam Hüseyin ağa ki, gəldi Mədinədə xütbəsini oxudu, gəldi Məkkədə xütbəsini oxudu və üzü Kərbəlaya getdi. Bilirsiniz, nə qədər böyük insanlar var tarixdə həmin vaxtı. Bugün danışırıq, IŞİD-dən danışırıq və digər cəbhələrdən söhbət edirik və yaxud öz aramızda tənqid edirik. Doğrudan oturaq düşünək, o ruhiyyə bizdə var ya yoxdur? O ruhiyyə, İmam Hüseyin ağanı qoruya biləcək ruhiyyə bizdə var. Əgər görsən, var, xoş hal var. O da bir sünnədir, ailə, uşaq, pul, mal, maşın, hər bir şey. Görsən, hicab problemi çıxır, indi bir söz deməlisən, nə qədər manilər törənir. Və yaxud görürsən ki, bir İslamın işin görməlisən, kimlərin sən qulağına çatsa sənə problem yarada bilər. Artıq o işdən vaz keçirsən. Otur, bax, özümüzə bir fikir verə görə həqiqətən biz özümüzü İslama vəqf eləmişik, yoxsa yox. Bir müsəlman, bir mömin öz həyatını İslama vəqf eləməlidir. Vəqf yəni nə? İslamdan kənar onu istifadə eləmək olmaz. Vəqfin öşmü budur da. Məsələn, bir möhür aparıb qoysan, sən vəqf versən bu məsidə, o möhürdən başqa yerdə kimsə namaz qılsa aparsa, namazı batildir. Çünki vəqf olunub nəyə? Bu məsidə. İndi Quranın İnnallaha Bismillahirrahmanirrahim İnnallaha iştara minəl müminin ənfusəhum və anvaləhum bəənnə ləhumul cənnə ayəsinə əsasən Tövbə 111-ci ayə
Allah Teala bir mən möminlərlə ticarət eləmişəm. Onların mallarını və canlarını cənnət müqabilində almışam. Biz düşüncələrimizi dəyişməliyik. Yaşayışımızı dəyişməliyik. Hüseyni bir yaşayış tərzini seçməliyik. Hüseyni bir düşüncəyə sahib olmalıyıq ki, İmam Zaman ağanın gəlişinə zəmin yarada bilək. Çünki o düşüncədir, illərdir keçir, əsrlərdir keçir, öz təravətini qoruyur. Öz mübarizəsini izzətlə irəli aparır. O, inan Allaha, o mücahidlər ki, vuruşurlar, Hüseyndən ilhamalı vuruşurlar. Onlar ya Hüseyn deyə-deyə cəbhələrin qalibləridir. Çünki Hüseyn məktəbində məğlubiyyət yoxdur. Ölsə də, qalsa da, vuruşsa da qalibdir. Gör, nə gözəl bir ruhiyyə. Biz də bugün ictimai siyasi məsələlərimizdə xüsusilə, çünki düşmən bugün ictimai siyasi vəzifələrimizi düzgün əməl etməyimizə mani olur. Düşmən bugün bizim düzgün vəzifə təyin etməyimizə mani olur. Düşmən bizi öz istədiyi yönə yönləndirir ictimai siyasi proseslərdə. Bunu biləsiniz, bugün acahlıqla, o vaxtı yadıma gəlir 2009-cu ildə bu İran İslam Respublikasında o fitnəkarlıq gələmişlər, Aşurada nələrsə törətdilər orada. Ayətullah Xamneyinin çox gözəl bir sözü var, deyir, mən fitnəni öz gözümlə görürəm, neyinim ki siz görmürsünüz? Fitnə alovun görürəm, qızışdırılmış fitnə alovların görürəm, neyinim ki siz görmürsünüz? Yəni cəmiyyət onu görməlidir. İndi kimlərsə onu görə bilmirsə, o demək deyil, yoxdur. Düşmənin, bu günlərin düşməni tanımasaq, düşmənin cinayətkar o əlləri ki var, əl izlərini cəmiyyətimizdə görməsək, biz heç vaxt bunlara qalib ola bilmərik. Uğurumuz bugün bu olmalıdır. Bizim biz düşmənin birinci növbədə cəmiyyətimizdə olan o cinayətkar əl izlərini müəyyən edək, sonra onu yavaş-yavaş təmizləyək cəmiyyətdən. Yoxsa onu müəyyən edə bilməsək, elə biləcək ki, düşmənlə, bax, təsəvvür edin, bu gündəm nəyə görə dini zamidə ixtilaf var? Düşmənin düzgün biz izni, cinayətkar o düşmənin əl izlərini tapmamışıq. Ona görə bir ruhanilərin söhbətini edirik. O oturub qırağda, rahat formada, o bizim boş yerlərimizi bilir, psixologiyamızı bilir. O ruhanət yazıq o söz deməyib, onun haqqından gətirir bura bir söz deyir. Əgər o ruhani də araşdırmır və yaxud bir söz deyir və yaxud demir, o arada kimlər, o mürütlər ki var, onlar aləmi qatırlar bir-birinə. Düşmən bundan istifadə edir. Düşmən qıraqdan deyir, ay Allah sizin köməyiniz olsun, siz öz enerjinizi buna həsr eləyin, biz öz işimizi görəcəyik. Biz fəsadı yayacaq Azərbaycanda, biz sizin dininizi təhrif eləyəcəyik, biz sizin o göylərdə uçun, göylərdə fikirləriniz olsun, bəzən and olsun Allaha irfan adı ilə bizi qaldırırlar göyə düşmən. Bu İranda da var digər yerlər. İrfan adı ilə düşmən bəzən elə işləyir. İnsanların ancaq vəzifəsi əxlaq, irfan sizin işiniz yoxdur ictimai siyasi proseslərdən. Əsl irfan, əxlaq hamısı ictimai siyasi proseslərdədir. Ora biz üçün həqiqətən Allahın məhzəridir. Vəzifələrimizə əməl etmək bizim böyük ariflərimiz. Eyni ilə də ictimai siyasi xadimlərimiz, böyük şəxsiyyətlərimiz elə əxlaqı, irfanı vəzifəyə əməldə görüblər. Nə düzgün əməl etsək, and olsun Allaha deyirəm, istəyir düyünə Azərbaycanın daxilində olan İslam düşməni. Həmin o düşmən ki, bizim hicabımızı əl uzadıb. Həmin o düşmən ki, 1999-cu ildən pasportda, bizim qeyrətində sataşıb onu biləsiniz. Pasportda ana bazımızın şəklini qoymur hicabla çəkdirək. Artıq gün neçə illərdir keçir. Bir müsəlman üçün bu artıq ardı. And olsun Allaha ardı. Küçədə gedərsən öz ananla, bacınla, kimsə desək başınasın, necə narahat olarsan? Və özünü saxlaya bilməzsən, heç alimdən də soruşmarsan ki, mən neyiniyim ona, bilərsən neyiniyərsən. Bunu bilin, bunlar artıq 1999-dan pasportda hicablı qadınların şəkil çəkdirməyə icazə vermirlər. Özə konstitusiyada da bu yoxdur. Düşməninizi tanıyın. Bəli, biz deyirik, indi sən bunu xarici kəşfiyyatın əli ilə eləyirsən Azərbaycanda, hər ikimizin əlini tutacaq. Sən bizim namusumuza, qeyrətimizə sataşa bilmərsən. Sataşacaqsan, görəcəksən nələr olur. Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Yəni, bu qədər problem qala-qala, bu qədər narahatçılıq ola-ola və düşünə bilmirəm, niyə axı dindarlar başlarını qatırlar bəzi məsələlərə? Sənin ciddi problemin var. Hələ dediklərim çox sadədir ya.
O kadar ciddi fesadlar var Azerbaycan'da. O kadar gençlerimiz istiyor oğlan olsun, istiyor kız olsun fesada doğru gedir. Bunun günahkarı biz hükümlerdir. Birinci növbədə Allah bizlerden hak hesab eləyəcək bunu, biləsiniz. Kur'an ayələrinə əsasən, hədislərə əsasən, o cəmiyyətin ziyalısı, alimi, biləni, agah olandan Allah sorğu-sual eləyəcək, niyə susurdun? Niyə bunun qabağını almırdın? Ölərdin amma qabağını alardın. Niyə axı getdin oturdun evində? Niyə axı bunları danışmırsan, cəmaatı marifləndirmirsən? And olsun Allaha, birinci növbədə bilənlərdən soruşulacaq. Bu Kur'an ayəsi də, hədislər də var və hətta bu günlərim özüm öz gözümlə Ayətullah Xamneyinin sözünü oxudum internetlə bağlı, sosial şəbəkələrlə bağlı. Dedi, əgər bu məsələdə biz səhlənkarlığa yol versək, düşmənə fürsət yaratsaq, düşmən öz işini görsə sosial şəbəkələrdə, internet vasitəsilə və bilir, bunu biləsiniz ki, mən və sizlər Allah qarşısında məsuliyyət daşıyacaq. Mən və sizlər. Allah karşısında. Özünü de nisbət verdi. Yani bu emosiyadan gelen bir söz değil Ayetullah Hamneyinin. Bu sırf düşündürücü, dəqiq bir sözdür ki, cəmiyyətin başta gedənin məsuliyyət daşıyır. Ziyalısı məsuliyyət daşıyır. Yani gəlin, əziz qardaşlarımız, ay müsəlmanlar, bir olağın, vəhdəti qoruyağın, öz aramızda ixtilafa yol verməyəyin, düşmən artıq onda qorxacaq, and olsun Allah onda nə hicabımıza əl uzadacaqlar, nə dinimizə əl uzadacaqlar, nə dəyərlərimizə. Lazım gəlsə, biz onlara əl uzatmalıyıq. Onlar cinayətkardır, biz cinayətkar deyilik. Onlardır xalqın sərvətini talayanlar. Bizlər deyilik ki, bizim başımız aşağı deyil kimisə qarşısında. Kimisə malını, sərvətini, xalqın malını, sərvətini talamamışıq ki. Bugün deyirlər, dövlət, and olsun Allaha, dövləti biz onlardan çox istəyirik. Biz bu dövlətin qayğısına qalırıq ki, bu müstəqilliyimiz aradan getməsin. Yoxsa bu dövlətə idarə edən, bu gəmini idarə edənlərlə bizim problemimiz var. Düzgün sürmürlər. Bilinmir hara aparırlar bu xalqı, bu milləti. Bizim sözümüz onlaradır ki, bəli, həbs eləməksən, gəl yenə də həbs elə. Bizi həbsdən qorxusa bilmirsən, onu başa düşürsən yaxşı. Yenə də həbs elə, yenə də deyəcək Allahın köməkliyinə. Nə qədər istəsən, ömrümüzün axına qədər həbsdə saxlayacaqsan, saxla. Çünki bir gün biz öləcəyik, İmam Hüseyin ağanın qarşısına çıxardırız. Onda nə cavab eləcəyik? Allah Allahın verəm öz izzət-i cəlanı Allah-u Teala bizə həqiqi hüseyinçilərdən qərar versin.